əbala müdafiə komitəsini təşəkkürümüzü bildirməliyik ki, bu işi yerinə yetirib və bura yığılaşaq hər kəsə təşəkkür edirəm. Əslində bu bizim vəzifə borcumuzdur. Vəcə təşəkkürə də, dəyindir, çünki təfsirə yatan bizim qardaşlarımız izə görə fəndə. O bizim qirimizdə ola bilərdi. Ola və çünki onların ə, həm siyasi fəalılığı, həm meydandakı cəsarəti bir az daha fərqli, üstünlük mənasında olub, daha çox diqqət çəkib ona görə məhz bu adamları tutuculuqlar içərisində və indiyə qədər bir neçə tədbir keçirilib, iştirak edəmişəm mən müdafiə kandidatının həm tədbirlərində, təbii ki, bizim də partiya qrupu üzərimizə düşən vəzifələri biz partiyanın uyğunluqdurmalarında müzakirə edirik və nə lazımdırsa bu istiqamətdə iş görməsi var, addımlar atırıq bütün mənalarda. Çalışırıq ki, bu siyasi məxfullarla bağlı, cidan məxfullarından bağlı üzərimizə düşən öhdəliyi yerinə yetirək. Amma iki məsələni təqdim etmək istəyirəm. Əvəla bir onu deyir ki, əgər siz baxasaz və diqqət eləsənsiz, İbrahim İbrahimini görürsüz burada 2003-cü ildəki, eee, bunlar tutmuşdur yenə də qeyri-qanuni olaraq. Onlar üçün 1 ildən artıq səfir ola bilməsə vaxt tələb olundu ki, onlara vicdan məhbus statusu verilsin. Amma, eee, migyasına görə o daha böyük e, əhatəli e, diqqətli bir dövründə e, eyni zamanda aksiya idi. Amma məhz bu aprel ayının e, həbs olunma bizim vicdan məhbuslarına bir həftə sonra vicdan məhbus statusu verildi. Yəni o dövrdən bu dövrə o məsafələni bassaz, yəni dünyadakı proseslərin inkişafını, müstəqilliyində həm də bu adamların kim olduğunu, həqiqətə verilən insanlar bilir. İki məqam. Bir, 7 nəfərə vicdan məhbusu statusu verildi. Biz e, bunların hamısını burada vicdan məhbus saysaq, belə biz çalışmalıyıq ki, yerdə qalanlara da həmin vicdan məxfusluqsu verilsin. 2. İctimai Palatanın daha birüsü. E, bir daha bir İskəndərliyin məhz həmin meydandakı fəallığına görə, cəsarətinə görə, hakimiyyətə qarşı belə dəyir. Cəsarətli çıxışlarına görə, tənqidlərinə görə, hakimiyyətin korrupsiya və rüşvət faktına görə ifşa etdiyinə görə məhəbsə yandır. Ona seçki dövründə onun televiziyadakı, debattakı çıxışı yadıımıza gəlir. Mən onu ilkinlükdə olan çıxışlardan ən zərarətli çıxışlardan birisi hesab edirəm. Və hesab edirəm ki, bu çıxışda onun adı çəkilməlidir. Çünki e, bütün mitinqlərdə tutulub ona 7 subtda 10 subtda e, həbs veriblər və bu məsələdə öz əksini təqdim etsən. Üçüncü bir məsələ, biz şirkətlərin aksiyalarımızı da davam etdirməliyik. Amma bu şirkətlərin aksiyaları formasız istərir ola bilər. Ola bilincə ayda 1 dəfə, 2 dəfə mitinq olsun dəqiq təsdiq etməliyik indi. Ola bilsin ki, məs əyrı-ayrı e, dövlət orqanları qarşısında bir çəkidə təşkil olunur. Və mən e, təklif verirəm Müdafiə Komitəsinə ki, bu məsələni də diqqətlə keçirsinlər. Çünki burada orqanların hər biri bilir. Yəni 89-cu ildən çıxmaq şərtindən 89-cu ildə indiyə qədər heç bir zaman iyul-avqust ayında çıxsaq aksiyya alınmır məlum səbəblərdən. Yəni bu artıq məntiqidir məsələdir. Varsa kiminsə yaddaş düşürsə desin, mənim yaddaşım düşdü. E, sədrliklə diplomatik protokolların nümayəndələri sırayla doğru evlərində olur. Bizim ölkədə bir çox hətta qəzetimizin baxır gördüyünüz qəzetlərin satışında belə bəlkə yar bayar azalma müşahidə olunur. Təbii bir prosesdir gedir, amma e, bu gün bu Azərbaycanda olmasa da bu nümunə varsa amma artıq dünyanın bir çox ölkələrində pulaq aksiyalar gedir. Belarus özümüzün qabağında da artıq orada da prosesdə gedir. Ola bizim ki, sabah birisi üçün hansısa prosesdə bizi də meydanlarda olmağa vadar edəsə. biz de o kitabı aksiyanı kesmeyiz. Bu olmayacaksa o zamana kadar e, müzakere olunsun. Bizim üzerimize de düşen e, neredeyse onu da biz müzakere edeyim. Bu prosesle, bu tedbirlerle size köyü edemeye hazırız. Verdiğiniz o hesaplamda bağlı biz de bir sohbet söhbet edelim. Yani ki e, o bariyle yardımlarınızı edelim. Teşekkür ederim. Sağ olun. Çok sağ olun. Ne? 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 İkinci və nafa təşratlarının biz mütəmadi indi bu saatda bütün səfərlərlə görüşürük. Bir-bir səfərliklərə bunları bildiririk. Strasburqdan getməmişdən qabaq biz e, Amerika səfərindən bu e, departamentdən gəlmişləri ki, nə var, o insanlarla bağlı. Onlara vermişik bunların hamısının siyasət. E, onlar da bizi belə bədəldən ki, yəni всё будет нормально. Azərbaycan, ya, hər şey yaxşı olur. Azərbaycan hər şey yaxşı. Yəni belə bir Inandı inandırılma. Ha, bu dinse yok. E, Prezidentin e, çıkışından da sonra Brüsel'de çıkış ediyende orada beş tane şey koydular da, beş tane madde koydular. Birinci söz adatmağı, demokrasi, reformalar, ikinci demokrasi, reformalar. Yani bunların hamısı birinci dediler. Sonra gelir, eğer bir resursu, beş tane. Ə, cənab prezidentin qonunun hamısını qəbul edib, dedi ki, bizdə de Azərbaycanda bu olacaq. Mən öz arzudan ləhədə bunu istəyirəm. Bilirsiniz də təribi. Bax buna istinad etmək lazımdır ki, prezident çıxış edibdi, bülsəldədi, bir qısıdadaxlığı, isanatların qorunmasına hamısına dair Azərbaycan nəsə adını atacaq. Bak buna istina edirəm. Məs ki onun özü bu sözü deyibdi. Poetlərimiz, bədii yazıçılar, bildən məhbusdu, siyasi məhbuslardı. Bunların hamısı azad olmandı, söz azadlığı təmin olunmalıdır, düşüncə azad olmalıdır. Yəni bir balaca ayrı birə yönəldəkdə, yəni prezidentin adından, prezident özü sözləri verib, bir deyib, bu sözü deyibdi. Deyib. Biz də deyirik ki, dəstəkündə olmalıyıq yəni. Özür özü, özü Önde bu sefer beş yılın, tüm bu e, e, Avrupa İttifakı'nın bölgelerinin e, yanında, Avrupa Parlamentosu'nun e, başkanının yanında. Yani biz böyle istirahat edemeyiz. Sadece olarak hukuk ve felsefeler bu meseleleri öz e, e, gündemimizde saklıyorlar. Bizde bizde böyle olan malumatlara göre e, dekabrın aklına kadar bir karabak meselesi kalacak. Kalan her şeyde diyalog da olacak, cemaat da. çoxca hərsanlardan, hamısını bizdə belə bir məlumatlar vardı. Vallah, bildik aktivistləm mən ola bilər, amma bizdə belə bir məlumatlar vardı ki, dekabradək bir Qarabağ məsələsi qalacaq. Yəni bu bu bizim xariciqdən gələn sizə gətirən köhfəmiz, rəhfə. Orda gördünüz, əşin nə mecəsidir. Bu elə-belə deyil, çox çıxaqdır. Bunu yəni bizə deyilən sözdə. Biz inana çalışaq, inanaq. Bir kitabçıq inanaq. Yox, heç. Siz, ə, hər halda Azərbaycanı tərk edib o yanda, bu yanda sıxılmaq istəmirsiniz. Sizin nə? Bir şey yeyə bilərsiniz. Ə, yaxşı olanda tam. Nədir abi? Oradan, ha? Məsələlər çoxdur, mən artıq bu məhdudiyyətdən yorulmuşam. Bizimdən gedin konkret təkliflərinin iki dərəcə vurğusu var. 10 noy ibarətli cin 3 sənəddə bütün ailələrin başı olmasından əsas motivasiyası çıxarılır. Vətəndaşların sərbəst totsbaşıma azadlığı, masandan qayınatmadır, qeyd. O sənəddə bu məsələyə xüsusi bu üç əsaslı insi bildirildi. Motivasiya, ata motivasiya haqqı deyil, vətəndaşların Belə oların dəqiq surətlə qurulması konfrans ola, sərbəst toplaşma azadlığından çıxır və məsəndən qaynaqlanır və bu padavalar üzünə düşədirsə davam edir və vətəndaşın nə baxsa bu təhqiyə qarşı hakimiyyət çöz başlanına qarşı reaksiya verməsinə səbəb yaradır. İkincisi mənə belə gəlir ki, o sənətdə hər halda bir iqtisai, sosial və hüquqi şəxsi kirinə Bu gün hava gözlənilməstə <laughs> ehtiyatlı olun. Mərebə belə gəlir ki, aksiyaların keçirilməsinin təqviyyəti maraqlıdan uyğun olması ilə bağlı bir məsələdir. Şiddətli özünüzü qoraxın. Problem yoxdur. İnvestisiya bazarına yönəli və sonda əsas qarşıya qoyduğumuz məqsədə çatmağa mane olan bir vəziyyət çənilməyə ehtiyat yoxdur. Bunun Bütün aspektlərinizə məlumdur. Biz özümüz də bunu təqdim etmirik. Poqrucun qəbul eləmirik. Amma indi zamanda kiminsə şəxsi mühafizəsindən doğan fikri də ictimaiyyətləşdirib onu daxilimizdə yaranan ciddi bir problemin həllinə də lüzumdur. Çox sağ olun. Sağ olun. Buyurun. Siz. Çox sağ olun. Mən çox üzr istəyirəm sizdən. İndi görüşümüz olmalıdır, getməli görüşə. Sadəcə bu təilən sözlərə rəğmən deməni istəmirəm ki, toplaşan insanların hər biri əlindən gələn hər hansı bir qısad olsa, balaca da olsa bu işə, bu müdafiəyə öz töhfəsini versə, o insanlar azadlığa çıxa bilər. Bizim ə, hüquq müdafiəçilərimizin ümumiyyətlə bu son 15 ildə Müdafiə sistemində böyük bir təcrübəmiz var. Və sizin işinizi də bu müdafiə işinizi də biz analiz edəndə gördük ki, artıq bu yaxşı yönəmdə gedir. Yəni normal bir məcraya sala bilirsiniz və hətta deyərdim ki, biraz da genişləndirmisiniz. Çünki yeni-yeni texnologiyalardan istifadə elərək mən daim xəbərləri oxuyuram və görürəm ki, baş verən hadisələr operativ olaraq cəmiyyətə çatdırılır. Bizim işimizə gələndə Bayaqlarə burada alqışlar səsi eşid gördüm. Mən demək istəyirəm ki, bu elə-belə boğazdan yuxarı söz deyil. Bizim Strasburqda apardığımız o geniş döyüşlərlə bağlı biz o qənayətə gəlirik ki, qə özü Azərbaycanda siyasi məhbus siyahısının uzadılmasında məxlu deyil. Bu gün bizim siyahımızda 14 nəfər siyasi məhbus qalıb. Monitorin qrupunun siyasi. 2 nəfər də potensial ə, siyasi məhbus ora elə indi hələlik onların Azərbaycan məskəmləri gətir. Biz hələ onları ümumi siyahyə salmamış potensial kimi qəbul edirik. İndi siz onu bizdən yaxşı bilirsiniz bir hüquqşünas kimi. Bu həm Fəxtiyar Haciyevdir, həm də ki Savalanlıdır. Biz Abaqoşluğasında Cənab Yarqlanda baş katibə 15 nəfərin səyasını təqdim ayrı edəndə ayrıca ayrı ayrı ayrı. Ca, biz qeyd etdik ki, bu il Azərbaycan müstəqilliyinin 20 illiyini dəqiq etməli. Və belə bir ildə, həmçinin Azərbaycanda 2012-ci ildə Eurovisionun hazırlandırılıb elində siyasi məhbus termininin ümumiyyətə olması heç də ağzı olundan bir şey deyil. Ona görə də bu insanların azadlığa buraxılması lağütdür. Həm də orada qeyd elədik ki, həmad müstəqillik axını Azərbaycanı bu gün başın üstündə üç rəngli bayrağının dalğalanmasında Ərif Hacının müstəsna rolu olubdur. Bir vəkilikimi. Arxivlərdən so, so, hə tərcüməli halını da biz onlara həm Cənab Xamirinə oldu, həm e, Yaqlanda, həm Aq oğlu kona ki, oktyabr ayında Azərbaycanə gələcək öz növbəti viziti ilə. Hansını paylaşdıq, fayladı və öz e, nöqtəy nəzərimdə onlara söylədik. Və biz həm də Strasburqda olarkən tək beynəlxalq təşkilatlarla yox, həm də bizim öz millət vəkillərimizindən də orada iş aparmışdı. Və bayaq Navəllı xanımın dediyi o söz, tiniblə boş söz değildi. Artıq zaman çatır ki, biz Azərbaycanda indi istəyirsiniz xoşunuza gəlsin, istəyir gəlməsin. Amma biz artıq üstünlüyü veririk ölkəmizin daxilində hansısa problemin həll edilməsinə. Ona görə də hətta Abqaşoruzuna getməmişdən qabaq Kisquad Ələsgərovla da görüşdük. Həmə siyahını ona da təqdim elədik. Dedi ki, bu ə, insanların Azadlığa çıxması Azərbaycan üçün, onun nüfuzu üçün çox vacibdir. Və biz işimizi də həmen o məcrada aparacağıq. Yəni dövlət surudluqları videomuşacağıq, müstəntiqlərlə çalışacağıq, görüşəcək və dünən də Ədliya Nazirliyinə biz məktub yazmışıq ki, Kürdəxanadakı İstintaq Təcridxanasına gedib həmin uşaqlarla bir-biri ayrı-ayrı görüşək, çünki Vaqe fəhlədir ki, məmə təyə görə Arifin də vəziyyəti, yəni səhəddində artıq pozulmalar var. Bu hər istilə bağlıdır, həm havalarla bağlıdır. Ona görə də mən elə bilirəm ki, onlarla görüşəndən sonra mətbuatə biz daha geniş informasiya verəcəyik. Amma icazə versəniz ə, biz öz işimizi ayrıca, yəni ictimai palatadan ayırıb hüquq müdafiəçisi kimi özümüz öz məqamımızda davam edərik və elə bilirik ki səfrimizi biraz bassaq Azərbaycanın 20 illik müstəqillik gününə qədər bizim qardaşlarımızın, uşaqlarımızın, balalarımızın azadlığa çıxması artıq labidola biləcəyik. Çox sağ olun.